Müğənni Alma xanım Əhmədli İtaliyadan yeni fotosunu paylaşdı. Heydər Əliyev Fondu, Azərbaycan Dövlət Televiziyası Mədəniyyət və Turizm Nazirliyi və Mədəniyyət Fondunun birgə təşkil etdiyi 6-cı Muğam müsabiqəsinin qalibi, Qran Prim mükafatının sahibi Alma xanım Əhmədlidən xəbər var. Alma xanım şəxsi Instagram hesabında İtaliyadan olan yeni fotosunu paylaşıb, onun paylaşımı marağa səbəb olub. Fotoya çoxsaylı təriflər gəlir. Qeyd edək ki, Alma xanım Murad adlı şəxslə ailə həyatı qurub. O, şair Vüqar Əhmədin qızı, müğənni İzzət Bağırovun bacısı qızıdır. Sözü gedən fotonu sizlərə təqdim edirik.